Səhiyyə Nazirliyi Binə Ticarət Mərkəzində baş verən yanğınla bağlı məlumat yayıb. Nazirlikdən oxaza verilən məlumata görə yanğın barədə təcili tibbi yardıma çağırış saat 01:10-da daxil olub. Hadisə yerinə gələn təcili tibbi yardım briqadasının həkimlərinə tüstüdən boğulma ehtimalı ilə 4 kişi müraciət edib. Onlardan 3-ünə yerində yardım göstərilib. Bir nəfər isə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə çatdırılıb.